Masazır rayonu Dirim Park yaşayış kompleksi 60 kvadrat 2 otaq studiya mətbəx. 8 mərtəbəli binanın 8-ci mərtəbəsi. Bura mənzilin hamam sanuzel hissəsi. Bura mənzilin hamam sanuzel hissəsi. Bura mənzilin kuxna qonaq studiya hissəsidir. Mənzildə bütün əşyalar nə görürsünüzsə qalacaq. Sadəcə paltar yuyan, xaladelnik, televizor, elektronikadan başqa bütün nə görürsünüzsə tam əşyalı qalır. 8 mərtəbəli binanın 8-ci mərtəbəsi sənəd müqavilə maliyyə arayışı, Dirim Park yaşayış kompleksi, lift birbaşa mənzilə qalxır. Keçirik mənzilin yataq hissəsinə. Bura mənzilin yataq otağıdır. Yataq otağından da pəncərə var. Mənzilin start qiyməti 98 min manat təşkil edir.